Yeni ildən Azərbaycanda bütün növ pensiyalarda artımlar olacaq. Bu barədə Modernaza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd edilir ki, Azərbaycan Prezidentinin 2022-ci il 8 fevral tarixli sərəncamı ilə qulluq stajına görə əlavə alan əmək pensiyacılarının pensiyalarının indeksləşdirilməklə artırılması mexanizminə dair təkliflər Milli Məclisdə müzakirəyə çıxarılacaq. Nazirliyin hazırladığı Əmək pensiyası haqqında qanuna dəyişiklik layihəsi əsasən 2023-cü ilin yanvarın 1-dən bütün növ pensiyaların indeksləşdirilərək artırılması mexanizmini tətbiq eləyəcək. Bu ildən xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10% həmçinin digər pensiyalara il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarının tərkibinə daxil edildikdən sonra yekun pensiya məbləğləri orta aylıq əmək haqqının illik artım tempinə uyğun olaraq indeksləşdiriləcək. Misal üçün, 400 manat pensiya və il ərzində 200 manat maddi yardım alan pensiyacının pensiya məbləği yeni ildən 416,7 manat, yəni 400 üstə gəl 200, amma bu 212 ay ərzində bölünəcək deyə qəbul edilərək, üzərinə indeksasiya faizi qədər artım hesablanacaq. Həmçinin xüsusi şərtlərlə pensiya alan hərbi qulluqçunun cari il ərzində aldığı misal üçün 800 manat pensiya və 10%-lik maddi yardım toplanaraq 880 manat kimi qəbul ediləcək. Üzərinə indeksasiya faizi qədər də artım hesablanacaq və bildirilir ki, layihə qəbul edildikdən sonra qulluq əlavəsi alan şəxslərin pensiyası hazırki mexanizm bizimlə müqayisədə daha çox artacaq. İndeksasiya bütün pensiya məbləğlərinə, həm qulluq əvəzinə, həm də sığorta hissəsinə şamil ediləcək. Pensiyaların məbləği hər il vahid qaydada indeksləşdirilərək artırılacaq. Dövlət qulluqçusu, hərbi qulluqçu və digər bu kateqoriyadan olan şəxslərə pensiya təyin edildikdən sonra 6 il işlədikdə və ya işdən çıxdıqda topladıqları kapitala əsasən pensiyaların ümumi məbləği yenidən hesablanaraq artırılacaq və pensiyacılar və onların xidmət keçdiyi qurumların əmək haqqının artımı ilə bağlı məlumat təqdim etmək öhdəliyi aradan qalxacaq. Bütün pensiyacıların indeksləşdirilməsinin tamamilə elektron qaydada aparılması təmin olunacaq. Bu layihə xüsusi şərtlərlə pensiyaya çıxmaq şərtlərinə və təyinatına şamil edilmir deyə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Modernaza verilən xəbərdə məhz bu öz əksini tapmışdı ki, Azərbaycanda bütün növ pensiyalar gələn ildən artacaq.